şeki şeki. İgidler oyladı şeki şeki. Ömrümün övradı şeki şeki. İgidler oyladı şeki şeki. Şirniyat evindendir. Biz hal-hazırda El Ahmet Şirniyat evinde, evinin karşısındayız. Ve hal-hazırda Şeki paklavasıyla meşhur olan El Ahmet adıyla dünyada şöhret tapmış halvacı El Ahmet Şirniyat evinin ailesiyle tanış oluruz. Halvanın hazırlanmasıyla yakından tanış edeceğiz sizlere. Yaşı koca özü cavan, ay güler üzlü şeki, şeki şeki. İgidler oyladı şeki şeki. Ömrümün ne uğradı şeki şehrindendir. Milli değerlerimizle tanınır, tarihimize yazılır. Ve bugün biz benim şefkinin çok güzel, çok meşhur bir ocağında, mekanındayız. Ali Ahmet, halvacı Ali Ahmet Şirniyat evinde. Halvacı gördüğünüz gibi halvanın hazırlanması teşkil edilir. Ve burada halvacılar ilk merhalenin yerine getirdiler. Gelin halvanın hazırlanmasıyla bağlı ve halvanı hazırlayan ustalardan bir ustalar bilir. Demek kurumuzu özgürlüğe getirdim ve halvanın hazırlanmasıyla bağlı açıklama verin dediğimizde. Olur mu? Bereketli olsun. Gözünüz bol olsun, canınız sağlam olsun. Valla ikinci prosesti. Siz deyilsə o birdir, ikinci proses. Birinci yolu. Birinci yani birinci doğrulma prosesidir. İkinci prosesdir, bəli. İkinci mərhələdə bir işlədi, süzülür. Mis günlərdə süzülür. Zəhmət olmasın hazırlaması ilə bağlı halvanın ilk mərhələsindən. Birinci xamir yoğunluğu suda. Duru xəmir yoğunluğu, gördüyünüz kimi. Yox, qalın, qalın yoğunluğu, qalın yoğunluğu. Bura biraz duru hava salınır, duru yavaş-yavaş etap getdikcə durulaşır da xamir. Xamir də çəkincə. Durulaşır, sonra biz burada süzürük. Şəki, şəki, igidlər oyladı, şəki, şəki. Ömrümün növradı, şəki, şəki. İgidlər oyladı, şəki, şəki. Mis qablar əvvəlcə qızdırılır. Onu heç tapmamışsınız, necə olsun? Yağ çəkilir. Sonra hansı mərhələlər yerinə yetirilir? Sonra bombanın aparıb orada, halvaz batıqçilərdə, şəfonlu qatatı, bol qatatı üydürmür. Bu iki de, ikinci prosesi olur. Bu da dört sıra tutuyor. Şimdi prosesi, bol prosesi üydürmür. Adama kapılır. Orada da halvan başlıyor. Sonra kaç tane düştürür.
Pardon, Benjo. Ay güler özlü şekil, yaşı koca özü cavan. Ay güler özlü şekil, şekil şekil. İgidiler oyladı şekil şekil. Ömrümün levrağı şekil şekil. İgidiler oyladı şekil şekil. Ömrümün levrağı. İgidiler oyladı şekil şekil. Ömrümün levrağı şekil şekil. İgidiler oyladı şekil şekil. Özünüzü təqdim edin və bu şimniyat evinin haqqında bizə bir Əli Əhməd şimniyat məkanının məşhurluğu ilə Şəki şəhərində, yəni gələndən biz bilirik ki, kimdən soruşursan, hər kəs sizin ünvanınızı əzbərdən bilir. Yəni bu da təbii ki, keyfiyyətli məhsulların istehsalı ilə bağlıdır. O yüzden istəyərdik ki, elə məşhur olan Əli Əhməd şimniyat evinin tarixçəsi haqqında bizə danışasınız. Özünüzü təqdim edin ilk öncə. Qafarov Rəhmədoğlu. Yalnız o tarixçə haqqında danışmaq, o haqqda danışmaq biraz uzundur. Amma mən gözümü açandan, bu evdə gözümü açandan şimniyyat görmüşəm. Ardasa deyim də 84-85-ci illərdən biz o böyüklərimizdən bir sənəti götürmüş o. Yəni onlardan nə təhər görmüş olsa, elə də davam elətdir o. Gözümüz açandan sənət deyirmiş. Neçənci ildən siz bu sənətdəsiniz? İrinə burası olmuş olsam çoxdur. İki qardaş işlədirsiniz. Qardaşımdır mənə, mənə qardaşım olmadır. Yəni biz belə ailəvi işləyirik burada. İrinə toplantısı olmuş olduq gözüm açandandır. Amma sadəcə olaraq biz onlardan götürmüşük. 84-85-ci illərdən sonra biz baxmışıq bu işə. Onlar dünyasını dəyişib, biz baxmışıq. Allah rəhmət eləsin, məkanları cənnət olsun, gözəl bir milli dəyərlərimizdə. Tanınmağı da odur ki, rəhmət işin adı tanınmağı odur ki, bizim məhsulun keyfiyyətindən gəlir. Ona görə də daha respublikada, demək olar, dünyada tanınmışıq biz. Maşallah olsun. İndi bizə Xosrov müəllim oldu. Xosrov müəllim, şinniyyatın hazırlanması ilə, şəkər halvasının hazırlanmasını bizə yəqin ki, göstər edirsiniz. İnşallah. Üzülməsini, hazırlanmasını. Hazırda halvanın hazırlanması prosesi gedir. Şimniyyatçı Xosrov Əli Əhmədoğlu halvanı hazırlayacaq. İki layımız sərbəzdə mis sinirin içərisinə. Daha iki lay. Daha 2 lay oldu, 4 lay. Bu ləfədir. Bəli, fındıq ləfəsi. Mən çox ləfəsdir ora sərbiz. Belə olmalı. Bu belə olmalı. Haradası təxminən 1-2 kilogram var idi. Yox, orada 5 kilo yaxınları var. 5 kilograma yaxın. Yalnız ləfədir, onun içərisində şəkər yoxdur ki, şəkər tozudur. Şəkər sonradan vurulur. Şəkər tozudur, şirə vurulur, onun içində yox da hal-hazırda. Fındıq ləfəsi. Çiş toxumudur, bir də hil. Ədviyyat vurulur ləfəsinə. Hil, ədviyyat. Bəli, bu var, ədviyyat. Qatılır. Bəli.
Tuğla'yla yine 4 kat. 4 kat oldu da. Evet. 4 kat. Ve bu defa tamamlamada kenarları içeri katlandı. İçeri katlandı. İçeri katlandı. Daha olmaz. Hazırlanması. Görürsün bunu herkes hazırlayabilmez. Çünkü kenardan adama asan görünse de bu halva halva demeyle alışılın olur. Evet, böyle halva halva demeyle alışılın olur. Hazır da olur. Belli, belli. Artık bu halva hazır. Biz bunu içerledik. İçerledik. İşte yazılardan sonra peçe koydu. Peçe pişerinden sonra şerbet. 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 Paxlavamız artık hazırdır. Şerbeti vururdu paxlavamız. Bəli, şerbeti vururdu. Şerbeti de vururdu. Artık demək olar ki, paxlavanın hazırlanma qaydası başa çatdı. Bəli, soyduqdan sonra kəsilir. Çəkil, çəkil, igidlər oyladı. Şəkil, şəkil, ömrümün növradı. Şəkil, şəkil, İgidilər oyladı.